Bugün Vaqif Xaçaturyanın növbəti məhkəmə prosesi keçiriləcək. Qanunsuz erməni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində soyqırımı törətməkdə təqsirləndirilən Xaçaturyan Vaqif Çərkəzov için bugün cinayət işi üzrə məhkəmənin növbəti iclası keçiriləcək. Bakı Hərbi Məhkəməsinin sədri Zeynal Ağayev məhkəmə iclasına sədrliyə edəcək. Qeyd edək ki, cinayət işi üzrə məruzəçi hakim Camal Ramazanovdur. Cinayət işinə Yasama Rayon Məhkəməsinin inzibati binasında baxılacaq.